Salam əziz izləyicilər, mən Ağabəyli Səmədəm. Bu gün sizə Telegram qrupumuzda paylaşılan 5 sualın izahını verəcəm. Nəzərinizə çatdırım ki, bu suallar imtahana qədər hər gün 5 dənə riyaziyyatdan, 5 dənə Azərbaycan dilindən paylaşılacaq. Azərbaycan dili izahları Pərvin Səfərova YouTube kanalında olacaq. Riyaziyyatdan da ilə hal hal-hazırda baxdığınız YouTube kanalında izahlarını görəcəksiz. Ağabəyli Səmədən YouTube kanalında. Və bu sualları həm Telegram səhifəmizdən izləyə bilərsiniz. Əgər Telegram qrupunuz yoxdursa, yəni Telegram e Proqramı yükləməmisinizsə, Instagramdan da bu səhifələri, yəni bu sualları istifadə edə bilərsiniz. Miq altdan xətt ibtidai, altdan xətt sinif Instagram səhifəsinə dəvət göndərarəyik, orada da hər gün paylaşılan qəbul tipli sualları istifadə edə bilərsiniz. Axşamda belə izahlarına baxa bilərsiniz. Bundan əlavə, əgər siz Miq və ya hələ sertifikasiyaya hazırlaşırsınızsa, Bu gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Həmin nömrədən sizə köməkli olunacaq. Və yaxud da imtahana az bir vaxt qalıb. Bu az vaxt dərsinə bütün proqramı tam sınaqlar şəklində təkrar eləmək istəyirsinizsə, əvvəlcənin qəbul suallarında bu ilin yeni proqramdan əsasən yaranmış sual tiplərində, həmin o sınaqlarda görmək istəyirsinizsə, bu gördüyünüz nömrə ilə əlaqə saxlayın və ödənişli sınaqlar qrupumuza qoşula bilərsiniz. Başladaq birinci sualımızdan. Həyatdakı toyuqlar və qoyunların başlarının cəmi 19, ayaqlarının cəmi isə 52-dir. Bu sualı, e, yəni çoxları iki cür həll edir. İki cür deyil, əslində eyni bir yoldur. Sadə sistem tənliyi yolu ilə də edilir və yaxud da bir məchul ilə və yaxud da bir dəyişənlə də olan yol var. İkisi də əslində eyni şeydir. İndi izah eləyəcəm niyə eyni şeyə gəlir çıxır. Məsələn, sistem tənliyin eləndə deyir ki, həyətdəki toyuqlar və qoyunların başları cəmi 19-dur. Yəni yazıram toyuqlar + qoyunlar = 19-a. Bunu yazdım mı? Sonradakir ayaqlarının cəmi 52-dir. Məsələn desəm ki, 5 dənə toyuq var. Cəmi neçə ayaq olar? 5-i vurarsınız tez neçəyə? 2-yə. Birisi də bir toyuğun 2 ayağı var. Eləyir 10. Desəm ki, 20 dənə toyuq var. 20-ni 2-yə vurarsınız 40 ayağı var. Deməli mən nə edirəm? Toyuqların sayını 2-yə vururam, olur toyuqların ayaqlarının sayı. Çünki hər toyuğun neçə ayağı var? 2 ayağı var. Deməli toyuğumuzun 2 ayağı olduğuna görə 2 t yazıram. Bu oldu toyuqların ayaqlarının sayı x + qoyunun da 4 ayağı var da bilirik. Məsələn 10 dənə qoyunun 10 vurd 4 40 ayağı var. 20 dənə qoyunun 20 vurd 4 bərabərdir 80 ayağı var və sarı indi bizdə də qoyunda 4 dənə ayaq olduğuna görə 4 nə yazıram? 4q yazıram. Yəni 4 qoyun bələdiyyədə ayaqlarının sayı da bu 4q ifadə kimi baxın. Yəni x y də yaza bilərsiz. Fərqi yoxdur. Eyni şeydən olsa siz yazın x + y = 19 ya da t + q = 19 eyni şeydir. Bərabərdir 52. İndi diqqətlə səbirli olacaq. Və mən bunu izah eləyirəm. Heç də kimsə rəydə yazır ki, bunun filan yolu var, filan yol var. Bilirik, o filan yol da var, amma səbrinə işləmək lazımdır. Bütün yolları başa salmaq lazımdır. Yəni həm eyni yolu başa düşmür. Ola bilər məsələn, o bir gördünüz də statistika da 11 min nəfər məsələn imtahan verəcək. 11 minin 11 mini də eyni müəllimi, eyni metodikanı, eyni yolu başa düşə bilməz. Ona görə bacardıqca biz də müəllimlər bütün yolları, metodikaları Yəni rahat qaydada izahlamaya çalışır ki, hər kəs başa düşsün. Yəni siz də başqalarını da düşünün, təkcə özünüzü fikirləşməyin. Hər kəsi düşünün ki, hər kəsə rahat olsun. Bu tənlikdən mən t bərabər yazsam 19 - q birinci tənlikdən. t bərabər 19 - q qoyunda. Yəni burada sadəcə t-nin nəyə bərabər olduğunu tapdım. Tapdım ki, t bərabər 19 - q. Bunu gətirib ikinci tənlikdə yerinə qoyuram. Yazıram 2 vurulsun t-nin yerinə yazacağam 19 - q üstə gəlsin 4q = 52-yə. Görə bilirsiz, bax, birinci tənlikdən t-ni tapdım, gətirdim ikinci tənlikdə yerinə qoydum, bitti. Burda da mötərizəni vurub açırıq. 2-ni 19-a vuran deyir 38, çıxılsın 2-ni q-ya vuran deyir 2q, üstə gəlsin 4-ü q-ya vuran da 4q = 52. Burdan da Deməli, qalır 2q = 52-dən çıxırıq nəyi? 38-i. q da, 2q da bərabərdir 52-dən 38 çıxandan nə qalır? 14. q da bərabərdir 7. Sən demə qoyunların sayı 7 idi imiş. q-ya qoyun demişdik də, düzdür? Deməli, 7 qoyun varsa, cəmi 19 heyvan var idi axı. Başlarının sayı 19 idi. 19-dan 7-ni çıxıram 12 dənə də toyuq var. 12 toyuq, 7 qoyun. Ulan arasında nə qədər fərq var deyir. Yəni obisindən nə qədər azdır? 12-dən 7-ni çıxırıq, 5 vahid azdır. Bu oldu bizim sistem tənliyinin üsulumuz. İndi t q yazmırsınız, x y yazarsınız. A B yazarsınız, fərqi yoxdur. Yəni daha e, məsələləri əzbərləməyin. Çalışın yolun keçişatını bilin. Mən q t qoyuram, siz x qoyun, y qoyun, a qoyun, b qoyun, m n qoyun, fərqi yoxdur. Yolun bilin əsas ki imtahanda gəlib, yəni eyni ədədlər düşməyəcək. Ki, sizə başqa ədədlər düşəcək, yol eyni olacaq. İndi ikinci üsulla, yəni qt ilə yox, bir məhsul yazmağın. Və biz ya, bilirik də toyuqların sayı var, qoyunların sayı var, bu öz yerindədir. Bu hələ ki adlandırmadı. Mən toyuqların sayına yer x deyirəmsə, yəni bizim x qədər toyuğumuz varsa, qoyunların sayı 19 - x olur. Bayaq yazmışdım ə, 19 - q. Və eyni şeydə görürsüz, fərqi yoxdur. Sadəcə bayaq isbatı verilirdi ki, 19 - x hardan əmələ gəlir. Məsələn deyirəm, 5 dənə toyuq varsa, 19-5 14 dənə qoyun var. Nə bilim, 7 dənə toyuq varsa, 12 dənə qoyun var. Yəni x varsa toyuğun sayı varsa, 19-dan həmin x-i çıxanda yerdə nə qalırsa qoyunun sayı olur. Bu hissəsi aydındır. İndi hər toyuğun 2 ayağı olduğuna görə x-i 2-yə vuracam. Üstəgəl hər qoyunun deməli 4 ayağı olduğuna görə 4-ü vuracam nəyə? 19-x-a. Qoyunun sayında nəyə vurduq? 19-x-a vurduq bərabərdir. Cəmi neçə ayaq eləyir? 52 ayaq eləyir. Yenidirəm. Toyuqların sayını 2-yə vurdum. Qoyunların sayını nəyə vurdum? 4-ə vurdum. İndi baxaq görə belə alınırmı? 2x üstə gələsin. 4-ü 19-a vuraq. 36 3 yadda. Bu da dedi 76 - 4x = 52-yə. Burdan da 76 - 52. Bax bizim belə bir qaydamız var da. Bərabərliyin sağ tərəfində olan bir şey sola keçirsə, işarəsi dəyişir. Müsbət isə mənfi olur. Bərabər, baxın bu 4x soldadır görs bərabərlikdən soldadır. Sağa keçəndə olacaq müsbət 4x müsbət yazılmır. 2x müsbətdir, yazılmayıbsa, sağa keçəndə olacaq çıxılsın 2x. Yəni üstə gəlsə çıx olur, çıxdısa üstə gəlir, uzatmıram. Buradan da 2x = 76-52-ni çıxanda deyir 14, x də bərabər nəyə? 7-yə. Sən demə, sən demə, toyuqların sayı e, deməli x ilə biz nəyi işarə eləmişdik? buradan düz çıxdıq. E, bura 20 e, bir saniyə çıxa 76 - 52 4 24 eləyir. Diqqətli olaq. Bura 24 eləyir. X da 12 eləyir. Sən demə toyuqların sayı 12 imiş. Qoyunların sayı isə 19-dan 12 çıxanda nə şey eləyir? 7 imiş. Eyni cavab alındı. Görürsüz? 76-n 52 çıxdı 24. 24-ü 2-yə böldük 12. Yəni istəyirsiniz bu yolla eləyirsiniz, istəyirsiniz tənlik yolla eləyin, fərqi yoxdur. Hamsa eynidir. Yəni bu sizin artıq seçiminizdən asılı fərqi yoxdur. Deyirəm aralarında hardasa bir 10 e, saniyə fərq var, gezişmə məsələsində. Yəni ikisi də eyni bir qaydadır. Keçə növbəti sualımıza. Növbəti sualımız: Ədədin sağında 5 yazdıqda yeni yaranan ədəd əvvəlkindən 428 vahid böyük olur. Əvvəlki ədədi tapın. Bunu bir çoxunuz götürüb cavablarla işləmisiniz, o düz üsuldur. İndi mən o, o yolda öyrədəcəm, amma o yolun bir dənə mənfi cəhəti var, onu da başa salacağam sizə. Məsələn deyir ki, hansısa bir ədəddir ya ya 34 olacaq, ya 42-yə, 45-yə, 48-ə ya da 47-də. O ədədin sağına 5 yazanda, məsələn deyirəm 34, sağına 5 yazanda olur 345. Deyir buralar arasında 428 vahid fərq olur. Yəni bununla bu bunun arasında 428 vahid fərq olur. Baxan kimi görünür ki, bu 34 deyil də. 34-ün sağına 5 yazanda 345 eləyir. Aralığında fərq, yəni bir-birindən çıxsan 428 də eləmir. Ona görə 34 bizim cavabımız deyil. Eyni qayda 42-yə də aiddir. 42-nin sağına 5 yazanda 425 eləyir. 425-dən 42-ni çıxanda 428 almaq olmur. Ona görə bu da deyil. Uzatmadan cavaba keçək. 47-nin sağına 5 yazanda olar 475. Həqiqətən də 475-dən 47-ni çıxanda cavab olur 428. Bu düzdür. Çoxunuz 47 cavabını yazmısınız, doğrudur. Amma bir problem vardı. Birdən bizə deyərdi ki, Həmin ədədin əvvəlki ədədinin rəqəmləri cəmini tapın. Cavablar da olardı məsələn 10, 11, 12, 13, 14. Rəqəm cəmi, baxın 47-nin rəqəm cəmi 11 eləyir, ha? Yəni bu zaman artıq biz cavablarla işləyə bilməyəcəyik. Yəni o ədədi fikirləşməyə məcburiyyətə qalacaq və yaxud da çətinliyimiz olacaq. Ona görə də bu problemlər yaranmasın deyə bütün üsulları öyrədirik. O üsullardan da tənlik üsulu var. Başlayırıq tənlik üsulunu eləməyə. Yenidirəm imtahanda elə bir tip düşə bilər ki, cavab variantlarında yəni rəqəm cəminin soruşsun və yaxud da yəni cavablarla işləməyənsizdə elə bir sual tipi salınar ki, siz məcbur tənliyi qurmalısınız. Ona görə də tənlik üsulundan çalışma öyrən. Birinci ədədimizə x yazıram hər hansı bir ədədimizdə. Bu ədədin sağına 5 yazacam. Olacaq x yanında da 5 belə deyək. Bunun üzərinə xətt qoyuram ki, yəni ədəd olduğum biləsiz də bu x-i 5-ə vurmayasınız. Məsələn, 47-nin yanına 5 yazdığımda biz 47-ni 5-ə vurmadıq ki, oldu 475. İndi x-nə olanda bunları ayırd etmək üçün üzərinə bir dənə xətt qoyulur. Belə deyək, baxın. Mən özümünə bir ədəd yazıram. Məsələn 12 yazıram. Mən bu 12-nin sağına 5 yazanda 12-ni necə dəyişdim? Necə artırdım? 12-ni 10 on dəfə artırdım, görürsüz? 12-ni vurdum 10-a, üzərinə də 5 gəldim. Yəni bax bu yazdığım ədəd qədər onluğa vururam. Məsələn 2 dənə ədəd yazsaydım 100-ə vurardım, 3 dənə də yazsaydım 1000-ə vurardım. Yəni sıfırların sayı burdakı ədədi yazdığım ədədlərin sayından asılıdır. Məsələn mən bura 5 dənə 3 yazsaydım, artıq mən bunu 100-ə vurub üzərinə 53 gələcəydim. Yəni qayda budur. Nə ədəd yazırsınızsa, məsələn 5 yazdım. Həmin ədədin sayı qədər onluğa 10 vururuq, 10-a vurdum. İndi 2 dənə ədəd yazdı dedim 100-ə vurdum. Və üzərinə həmin ədədi gəlirəm, 5-i gəldim. Görürsüz həqiqətən də 125 eləyir. Başqa bir misal çəkirəm. 13 sağına bir dənə 7 yazıram. Baxın 13-ü 10-a vurdum, üzərinə 7 gəldim. Və yaxud da 24 sağına 36 yazıram. Baxın indi diqqətlə. Nə edəcəm? 24-ü vuracam. Neçə dənə ədəd yazmışam? 2 dənə də yazmışam. 100-ə vuracam üzerinə həmin ədədin özünü yazım, 36-nı yazacağam. Bu bizim qaydamız oldu. İndi mən x ədədinin sağına 5 yazmışamsa, deməli mən bu x-i 10-a vurmalıyam, üzərinə 5 gəlməliyam. Bitdi. X-in sağına 5 yazanda belə bir ədəd alınır. Və bu x-ımızdır. Bu da x-in sağına 5 yazılmış formasıdır. Yəni x 10 dəfə və 5 vahid artır. İndi bizə deyir ki, 428 vahid böyük yollar, yəni aralarında fərq yarana Yəni bu odur məd ki, mən bu balacanın x-ın üzərinə həmin o 428-i gələndə yeni yaranmış ədədəmələ gəlir. Görə bilirik, bax x-ın üzərinə həmin o aradakı fərqi gəlirəm, yeni yaranmış ədədəmələ gəlir. Məsələn deyirəm, takt deyirəm ki, mənim 70 manatım var, birində 20 manatı var. Deyirəm ki, nə vaxt bizim pullarımız bərabərləşər? O aradakı fərq var, ə, 50 manat. O 50 manat qədər artsa, o balaca olan və bunlar bərabərləşir. Bu da elədir, yəni x-imiz həmin aradakı fərq qədər artdığına görə bunlar bərabərləşir. Buradan da yazırıq ki, 10x + 5 = x + 428. 10x - x = 423-ə, 9x = 423-ə, x da = 47-dir. Görürsüz, heç yəni cavablarla işləmədi. Məsələn, soruşsa idi ki, rəqəmlərin cəmini tapın. 47-nin tapacağınız, toplayacağınız rəqəmləri 4 ilə 7 -dün, 11 eləyəcək. Yəni bütün üsullarda cavabları rahatlıqla tapa bilərsiz deyə bu şəkildə qaydalardan istifadə olunur. Keçdik növbəti sualımıza. Aha, başlayırıq növbəti suala. Qardaş bacısından 5 yaş böyükdür, atasından isə 30 yaş kiçikdir. Qardaş atanın indiki yaşına çatanda atanın 73 yaşı olacaqsa, bacının keçən neçə yaşı olub? Ha diqqətlə baxın, çətin gələ bilərisə. Buna görə mütləq yaş məsələləri mövzusuna girib baxmalısınız kanaldan, yoxsa bu sualı demək olar ki, başa düşməyəcəksiniz. Əgər o videoya baxmısınızsa, yaddınızdan çıxıbsa 21-də baxın. Bu sual, yəni bizə lazım olan suallardandır. Baxın, qardaşa bir x yaş verim. Tak qardaşın x yaşı var. Qardaş bacıdan 5 yaş böyükdür. Qardaş 5 yaş böyükdürsə, deməli bacı 5 yaş balacadır da. Yəni bacının yaşı x-5 olur. Bax, qardaşa x demişəm. Bacı da ondan 5 yaş balacadır da, x-5 olur. Məsələn, qardaşın 20 yaşı varsa, bacının 15 yaşı var. Qardaşın 30 yaşı varsa 25 yaşı. Var. Fərqi yoxdur. İndi qardaşın yaşından mütləq nə etməliyəm? 5-i çıxmalıyəm. Çünki qardaş böyük yolandı, 5 yaş böyükdür. Atasından isə, yəni qardaş atasından isə 30 yaş kiçikdir. Deməli, ata x+30-dur da. A biri xdır, ata böyükdür deyə x+30-dur, bacı da balca deyə x-5-dir. İndi bizə deyir ki, qardaş atanın indiki yaşına çatanda. Bax, qardaşın x yaşı var. Bu gəlib atanın yaşına çatanda, yəni x+30 olanda atanın x+30 yaşı var axı. Ata 73 yaşında olacaq. Atanın olacaq neçə yaşı? 73 yaşa. Soruşur ki bizdən bacının keçən il neçə yaşı var idi? Hə. Biz indi bilirik ki, diqqətlə baxın. Qardaşla ata arasında, yəni oğulun ata arasında neçə yaş fərqi var? 30 yaş fərqi var da, düzdür? Ata ilə oğul arasında 30 yaş fərqi var. Hardan bilirik? Oğulun x yaşı var, atanın x+30 yaşı var da, aralığında 30 yaş, yaş fərqi var. İndi əgər atanın 73 yaşı olacaqsa, nə vaxtsa 73 yaşı olacaqsa. Deməli oğul ondan 30 yaş balaca da axı, düzdür? Deməli oğlum da 73 - 30, yəni neçə yaş olacaq? Oğlum olacaq 43 yaşı. Ba yenə deyirəm. Atanın nağvası 73 yaşı olacaq. Biz də bilirik ki, aradakı yaş fərqi illər keçsə də dəyişmir də. Yəni ata böyüdükcə kim böyüyür? Oğul da böyüyür də. Ata ilə oğul arasında 30 yaş fərq varsa, ömürlərinin axırına qədər bu yaş fərqi dəyişməyəcək. İndi nağvası gəlib atanın 73 yaş olanda oğlun neçə yaş olur? Həmən ərəfədə oğlun 43 yaş olur. Niyə? Çünki atadan 30 yaş həmişə balaca olmalı. İndi baxın, həmin tərəfdə oğlun x + 30 yaşı var. Yəni bu yaş da 43-ə bərabərdir. X-ı tapıram ki, 43-dən 30 çıxılmı neçə eləyir? 13 eləyir. Deməli, x 13-dür. X-ın da mən qardaşımın bu günkü yaşını işarə elmişdim. Qardaşımın bu günkü yaşı 13-dürsə, bacı da bundan 5 yaş balaca dsa bacının hal-hazırda neçə yaşı var? Bacının 8 yaşı var. Cavabı götürüb 8 yazmaq istəyəndə birdən yadına düşür ki, bu bizdən bacının keçən ilki yaşını soruşur. Va yen deyirəm imtahanda ən çox edilən səhvlər budur. Cavabı tapırlar, məsələni həll edirlər, amma gəlib düzgün yazmırlar. Çünki şərtdə deyir ki, bacının keçən il neçə yaşı var idi? İndi 7, indi 8 yaşı varsa, bacının keçən il neçə yaş olub? 7 yaşı olub. Doğru cavab oldu 7. Keçdi növbətə sualımıza da bu sualla uzatmıram yazıran bir başa qaydasını da e, deməli mərtəbə sinif və ya hatta qızıl qaydalar mövzumuzda demişik. 6.435.739 ədədində üç rəqəmli mərtəbə vahidlərinin cəmini tapın deyir. Bax, çoxunuz bunu səhf yazmısınız, götürüb A vardı. Yəni, yəni bunu yazmısınız. Niyə 10 yazmısınız? Çünki siz mərtəbə vahidlərinin yox e, mərtəbə qiymətlərinin cəmini yazmısınız. Baş deyirəm, qayda kimi yazın, qızıl qaydalarda demişəm. Əgər mərtəbə qiymətlərinin cəmi indsə idi, həmin o üçləri saxlayardım öz yerində. Qalan hər yerə 0 yazardım. Bu onlardır mərtəbə qiymətlərinin cəmi. Nəyidir? Həmin üçləri saxlayıb qalanlarına 0 yazdı. Təbii ki, əvvəldə yazılan sıfırlar mənasızdır, də bura yazmıram. Bu onlardır mərtəbə qiymətlərinin cəmi, amma bizdən mərtəbə vahidlərinin cəmi soruşduquna görə Bu verilən rəqəm var. O rəqəmlərin yerinə 1 yazıram. Mərtəbə vahidi dediyinə görə vahid 1 demeydi axı. 1 yazıram, qalanların 0 eləyirəm. Bitdi, getdi. Cavabımız oldu nə? Burada göstərilən ədəd. 10010. Mərtəbə vahidi deyəndə birlər yazılır, qalanların 0 eləyirik. Mərtəbə vahidlən cəminin deyəndə daha dursun. Mərtəbə vahidlən cəminin deyəndə həm nə dədlərin yerinə 1 yazıb qalanların 0 eləyirik. Mərtəbə qiymətlərinin cəmi deyəndə həmin yerə 3 yazırıq, yəni öz, özün saxlayırıq ədədin, qalanlarına 0 yazırıq. Keçdi növbəti sualımıza. Deməli bir düzbucaalımız var. Düzbucaalının eni 5 metr, uzunluğu eninin 5-dəkisi qədər çoxdur. Yəni uzunluğu eninin 5-dəkisi qədər çoxdur. Əvvəlcə bu enin 5-dəkisini tapım. 5-dəkiyə vurdum, ixtisar getdi, 2 qaldı və bu qədər çox. Yəni 5-dən 2 vahid çox, yəni neçədə 7-dir. İndi yəni, biz də bilirik ki, düzbucaqlının diaqonalı bunu dördbucaqlılar dərsinə qeyd etmişəm. Düzbucaqlının diaqonalı nə edir onu? Sahələri bərabər olan 2 üçbucağa bölür, sahələri bərabər olan. Yəni bu düzbucaqlının sahəsini taparam. Diaqonal çəkəndən sonra 2 dənə bərabər üçbucağa mələlər və İbzacın sahəsini 2-yə bölməliyəm. Yəni düzbucağın sahəsi 5 vur 7-dir, 35. Məndən də üçbucağın sahəsini soruşduquna görə, şərtdə göstərir ki, üçbucağın sahəsi neçə metr kvadratdır. 35-i bölürəm nəyə? Bölürəm 2-yə. Bu da eləyir neçə dəfə? Deməli, 1 dəfə çıxılsın 2, 15-in içərisində də 7 dəfə çıxılsın 14, 1, vergül atırıq. Onun içərisində 5 dəfə çıxılsın on elə də 0.17 tam 10.5. Deməli, nə imiş? Üçbucağın sahəsi 17.5 kvadrat metr imiş. Yəni düzbucağın sahəsini tapdıq, böldük 2-yə oldu, diaqonalın əmələ gətirdiyi üçbucaqlardan, yəni o sahələrdən 1. çünki bunlar ikisi bir-birinə bərabər. Yəni bu da 17.5-dir, bu da 17.5-dir. İkisini toplayanda nəyidir? 34-ə bərabər olur. Bu günlük bu qədər əziz izləyicilər. Videoları bəyənməyi və kanala abunə olmağı unutmayın. Əgər siz Telegram-a qoşulmamısınızsa və yaxud Instagram səhifəmizi izləmirsinizsə, mütləq daxil olun və gün ərzində paylaşılan sualları izləyin. O suallardan faydalanın. Əgər videolar sizə faydalı olsa, başqa insanlara da faydalı olacağını düşünürsünüzsə, videoları paylaşaraq da həmin insanlara kömək etmiş olarsınız. Sağ olun, növbəti video dərsdə görüşərik.